Bir daha salam. Efirdə İç Xəbərin günorta buraxılışıdır. İç Xəbərlərlə isə mənəm Səbinə Heydərova. Efirdə olduğumuz yaxın 20 dəqiqə ərzində Azərbaycanın ilk baxışdan görünən və ilk baxışdan görünməyən tərəflərindən söhbətimiz olacaq. Beləliklə, danışacaqlarımız və göstərəcəklərimizdən qısaca. Bakının qara gözlü qızları, onlar gecənin qaranlığında nə axtarırlar? Paytaxtda KAMAZ aşaraq yolu bağladı, adamlar yollarda qaldı. Sabunçuda 2 mərtəbəli binanın damı uçdu, ziyan çəkənləri sizə iç xəbər göstərəcək. Mübariz oğulları heç vaxt ölmür, bugün milli qəhrəman Mübariz İbrahimovun doğum günüdür. İndi isə ətraflı. Sumqayıtda dəhşətli qətl hadisəsi törədilib. Şəhər sakini Əskəralı Abbasov öz doğma dayılarını qətlə yetirərək daha sonra onları yandırıb. Ətraflı məlumatı almaq üçün Sumqayıta bağlanırıq. Əməkdaşımız Anar Qafarov bizimlə birbaşa xətt olmalıdır. Anar, salam. Hər vaxtı xeyirlərinə. Anar, eşidirik səni. Qətl hadisəsi hansı zəmində baş verib və səbəbləri nədir? Səbinə qeyd edin ki, hadisə bu gün səhər saatlarında təxminən 6 radələrində Sumqayıt şəhəri Donat Bağlar masivində baş verib. Hadisə zamanı Abbasov Əskəralı Füzuli oğlu 23 yaşında öz doğma dayıları 1971-ci il təvəllüdlü Mirzəyev Dünyamalı Ağəli oğlu, 65-ci il təvəllüdlü Mirzəyev Yadigar və 62-ci il təvəllüdlü Mirzəyev Ağamalını hadisə sən dediyin kimi əvvəlcə qəsli yetirib, sonra da yandırmayıb. Yəni, hadisə belə baş verib ki, yəni, evdə o hər üçü dayısı yatan zaman onları evi yandırır və evin qapısını arxadan bağlayaraq tarçı yerindən gedir və hər üç şəxs orada yəni yanaraq dünyasını dəyişir və yaxud da tüsüzdən boğularaq dünyasını dəyişir. Yəni, hal-hazırda hər üç şəxsin ölümünün səbəbləri araşdırılır. Yəni, hazırda biz traktorluqdayıq və hadisənin motivini araşdırmağa çalışırıq. İlkin məlumata görə isə dayılarla, yəni Abbasov əskərlər arasında mübahisə, yəni söyüş üstündə baş verib. Yəni dayıları onu təhqir etdiyi üçün bu təhqirləri dözməyib və hadisəni törədib. Çox sağ olun, Anar. Ətraflı məlumatı verdiyiniz üçün qətl hadisəsi ilə bağlı reportajı isə siz iç xəbərin axşam saat 21:30 buraxılışında baxmaq imkanınız olacaq. Tovuz rayonunda baş verən yol nəqliyyat hadisəsi də ölümlə nəticələnib. Qəzanın baş verməsinə səbəb isə yerində yüksək sürət göstərilir. Tovuz rayonu Duz Cırdaxan kəndi ərazisində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı yolu keçmək istəyən piyada 70 yaşlı Təvəkkül Qasımov, Cəlili kənd sakini Bəhruz Həsənovun idarə etdiyi VAZ-26 markalı maşının zərbəsinə tuş gəlib. Daha sonra həmin avtomobil Nimət Dəmirovun idarə etdiyi Opel markalı minik maşına da dəyib. Nəticədə sürücülər arasında xəsarət alan olmasa da piyada Təvəkkül Qasımov Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılarkən yolda dünyasını dəyişib. Yol qəzasının səbəblərini Tovuz rayon polis şöbəsinin istintakçıları araşdırır. Paytaxt Bakının gecəsi də səs-küylü keçib, bir neçə ünvanda qəza baş verib ki, nəticədə xəsarət alanlar olub. Gecə növbəsində işləyən əməkdaşlarımız da bir neçə hadisəni lent ala bilib. Yola saldığımız gecə Bakının Nəsimi rayonu ərazisində 2 minik avtomobilə toqquşub. Bakıxanov və Səməd Vurğun küçələrinin kəsişməsində qeydə alınan hadisə zamanı Süleymanov Ağasəlim Ağacavadoğlunun idarə etdiyi MG markalı minik maşını ilə Hüseynova Turan Akif qızının sükanı arxasında əyləşdiyi Kia markalı nəqliyyat vasitəsi toqquşub. Toqquşmadan sonra xanım sürücü idarə etməni itirib və nəticədə minik maşınını yolun əks istiqamətinə çıxarıb. Elə burada səkiyə dəyən avtomobili saxlamaq mümkün olub. Qəza zamanı xəsarət faktı qeydə alınmasa da hər iki maşına ciddi ziyan dəyib. Kia markalı avtomaşının svetoforun qadağanıcı işığında hərəkətin davam etdirilməsi nəticəsində baş vermişdi. Sürücülərin hər ikisi tərəfimizdən alkoqol testi aparılacaq, ondan sonra qərar qəbul olunacaq. Faktla bağlı araşdırmalara başlanılıb. Sürücülərin izahatları eləcə də təyin ediləcək avtotexniki ekspertizanın rəyindən sonra qəzaya hüquqi qiymət veriləcək. Suraxanı rayonu ərazisində isə Şaqman maşını aşıb. Dar küçəylə hərəkət edən ağır tonnaflının sürücüsü idarə etməni anidən itirib. Xəbərin dalınca Hürü Əliyeva getdi.
Bugün səhər saatlarında iri yük maşınının aşması nəticəsində maşında olan tikinti materialları yolun kənarına tökülüb. Hadisə Suraxanı rayonu Bülbülə qəsəbəsi Nərman Nərmanov küçəsində baş verib. Şaqman tipli iri yük maşınının aşmasına səbəb yolda qazıntı işlərinin aparılması nəticəsində çala çuxurların yaranması və yolun buz olması göstərilir. Səhər saatlarında aşan maşında olan çınqıl ətrafa tökülüb. Amma deyəsən cəhd tərpənən sürücü maşının tamamilə aşmasının qarşısını almaq üçün onun kənarına iri taxta parçalar qoyub və hadisə yerindən uzaqlaşıb. Yolun ensiz olması səbəbindən maşınların da hərəkətində çətinlik yaranıb. Qazılı burada, yaxşı üstünü düzəlməyiblər. Ona görə də bu KAMAZ aşı. Bundan qabaq da 213 nömrəli marşrut burada elə bu vəziyyətdə qalmışdı. Eyni yerdə burada. Kesəndə mələ özümdə kesəndə az qala düşüm olur. Qar idi, bunu saxlamışdı bu yolu. Qar ki əriyib, istolda əriyib, qumuşa yumuşalıb da. Yazıq yetim də buradan keçəndə bu nə bilsin. Bu da bəlkə də bu yol üçündür, yəni istismar xidmətinin maşınıdır, nə idi. Bu əvvəl-axır olmalı idi bələncə. Elə çəkiliş apardığımız müddətdə post-patrol xidmətinin əməkdaşları da hadisə yerinə gələrək araşdırmalara başladı. Maraqlıdır ki, hələ bir müddət bundan əvvəl Dövlət Yol Polis İdarəsi açıqlama verərək, iri tonnajlı maşınların Bakının küçələri ilə günorta vaxtları hərəkətinə qadağa qoyulduğunu elan etmişdi. Onlar sadəcə müəyyən olunmuş vaxtlarda şəhərdə hərəkət edə bilərlər. Amma görünən odur ki, bu qadağaya hələ də əməl edən yoxdur. Əgər olsaydı, bugün bu maşın aşaraq yolu bağlamazdı. Suraxanı rayonunun digər bir küçəsində isə gecə saatlarında yanğın baş verib. Hadisə Azertunel tikintinin Bülbülə qəsəbəsi ərazisində yerləşən bir mərtəbəli inzibati binasında qeyd alınıb. Hadisə yerinə Suraxanı rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvələri səfərbər olunub. Yanğın söndürənlərin səyi nəticəsində alovun qarşısı alınıb. Ətrafdakı tiklilər yanğından mühafizə edilib. Amma buna baxmayaraq binanın 60 kvadrat metr konstruksiyaları külə dönüb. Hadisəyə səbəb kimisə elektrik naqillərində baş verən qısa qapanma göstərilir. Yanğının ilk olaraq icraçı direktorun otağından baş verdiyi ehtimal edilir. Hadisə nəticəsində xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Bugün səhər saatlarında Nisivinin qaynar xəttinə zəng vuran sakinlər yaşadığı binanın damının uçması haqda xəbər verirdilər. Nərmin Ambasova ünvanı dəqiqləşdirərək hadisənin baş verdiyi Sabunçu rayonuna yollandı. Artıq çəkilişdən qayıdıb, həm mövzunda Nərmin davam etdirəcək. Evi başına uçan dərgahovlar ailəsidir. Səhərə yaxın tavandan gələn səslərə oyanan evin xanımı necə deyərlər tez həyəcan təbli çalıb və mənzildəkiləri qonaq otağına keçirib. Yoldaşımı qaldırdım ki, dur dəsən ev çoxur. Uşağı zad qaldırdıq, keçdik bu bir otağa, qabaqki otağa. Da səhərə kim otduq gözlədik, səhər JK getdi, yoldaşım 9-15 dəqiqə qalmış evdən çıxdı. Elə JK ilə müdürlə rəisin yanında olanda danışanda elə mən geri zəng gördüm ki, uçdu bura. Təmiz uçdu, yatdı, töküldü, hər şey qaldı, altında pis vəziyyətdə. Sevdə xanım deyir, 7 ildir ki, bu mənzildə yaşayırıq və bu müddət ərzində günümüz ancaq tavanı təmir etdirmək olub. Ona görə də bilirdik ki, nə vaxtsa çəkdiyimiz xərç üstümüzə töküləcək. İndi ailə hadisədə xəsarət alanın olmadığına sevinir. Amma bir tərəfdən də müvəqqəti yaşamağa yerlərinin olmaması ailəni çıxılmaz vəziyyətdə qoyub. Demişlər ki, bir fikirləşərlər ki, haradasa yer eləyə çıxaraq, sizi qalsın müvəqqəti orada, planı təmizləyib, tələdənə kimi. İndi deyirlər, gelin kvartirat tutun, qalınırız. Vəsaitimiz olsa heç onları çağırmadıq, elə özümüz elətdirərdik. Elə çəkiliş aparan müddət ərazi üzrə 148 salı mənzil istismar sahəsinin mühəndisi fəhlələrlə birgə iş başındaydı. Deyir, biz təmizlik aparandan sonra tavanın təmirinə başlayacaq. Gəlib baxış keçirdiblər, vəzərdimiz qələcək tərəfindən, yəni birlik tərəfindən fəhlələr göndəriblər, köməkli göstərilir, təmizlik işləri aparılır. Mən indi lazım olan materiallar da inşallah təmizlik işləri görüləndən sonra müəyyən qədər də, bazardığımız qədər də kümək göstəriləcək təminlər. Ailəyə nə kimi yardımın ediləcəyini öyrənmək üçün əvvəlcə üz tutduq Sabunçu rayon icra hakimiyyətinə. Burada dedilər ki, hadisə yerinə artıq bizim qəsəbə nümayəndəliyimiz yollanıb və o sizə lazım olan məlumatları çatdıracaq. Yenidən Seyid Hüseyin küçəsi ev 2A ünvanına gəldik. Burada bizi qəsəbə nümayəndəliyi mənzil istismar sahəsinin baş mühəndisi və rəisi qarşıladı. Öyrəndik ki, bu binalar 1900-cü ildə Nobel qardaşlar tərəfindən inşa olunan yataqxana tipli tikillərdir və istismar müddəti başa çatmaqla yanaşı çoxdan qəzalı binalar siyahısına da düşüb. Əvvəllər olub Balaxan net qaçıxılma idarəsinin balansında olub. Sonradan 2011-ci ildə verilib neft şirkətinin tərkibində Sosial İnkişaf Departamentinə
Son vaxtlar 2013-cü ildə də bu yenidən Bakı şəhərinin 3 nömrəli xüsusiləşdirilmiş departamentinə verilib. Məhərrəm müəllim indi mövcud vəziyyətlə bağlı ancaq ailənin uçmuş tavanı təmir edəcəklərini bildirdi. Deyir, onları müvəqqəti yaşamaq üçün evli isə təmir edə bilməyəcəyik. Ona görə də düşsünlər. Dedik, bəs onda bina qəzalıdırsa, bu kimi hadisənin digər bir ailənin başına gələcəyi də istisna olunmur axı. Buna nə çarə olunacaq? Qəzalı binalar ümumiyyətlə ərazidə çoxdur. Bunların siyahısı rayon icra hakimiyyətinə verilibdir. Mərhələli şəkildə bu qəzalı binaların tikilməsi, təmin olunması və yaxud yeniləşməsi üçün rəhbərlik özü qərar verəcək. Belə qalmayacaq. Hər halda bir əsrdən çox yaşı olan qəzalı binada yaşamaq insandan böyük ürək tələb edir. Burada qalan 11 ailəni də hər an bu kimi təhlükələr gözləyir desək yanılmarıq. Belə yerdə bəs aidiyyatı qurumlar nəyə gözləyir? İndi təqdim edəcəyimiz reportaj isə Bakının gecə həyatındandır. Desəm, yəqin ki, yanılmıram. Saat 12-ni keçən kimi, yəqin bir çoxları, şəhər içində işləyən əməkdaşımız Ruslanın gördüklərini görmüşsünüz. Sözü çox uzatmadan reportajı təqdim edirəm. Bəli, bəlkə də bu xanımın özü də heç kimə lazım deyil. Ona bircə lazım olan isə gecənin qarasında qara cücələr kimi küçələrə düşüb, kimlərinsə əyləncəsinə çevrilməkdir. Yəqin ki, çoxlarınız belə mənzərələrin şahidi olmuşsunuz və yəqin ki, bu küçə də sizə tanış gəlir. Çoxlarınız ilk baxışdan bu küçənin Yasamal rayonu Zivər bəy Əhmədbəyov küçəsi olduğunu da anladı. Bəli, qaş qaralır, şər qarışır. Bu küçənin dırnaqarası sakinləri sayılan köhnə peşənin sahibləri həmişəki qaydada öz yerlərini alırlar. Müştəri axtarışında olan bu xanımlar gah özlərinə çəki düzən verir, gah da papiros yandırır. Bu yolla özlərinə müştəri cəlb etməyə çalışan peşəkarlar çox vaxt istəklərinə nail olurlar. Misal üçün, bax bu gördüyünüz avtomaşının sahibi kimi. Bir neçə dəqiqəlik söhbətdən sonra xanım qarşılıqlı razılıq əsasında həmin şəxsin müvəqqəti işlərinin qəlminə çevrilir. Onların nə kimi və necə xidmət göstərdiyini öyrənmək üçün biz də onlara yaxınlıq etdik. Özü də köhnə üsulla. Təhkidəyə bunlar çürdücündür. Bunlar çürdük qaydacaqlar, rahatlaşdır. Başada nizamda çürdük. Neçə edirsən bu qiyməti bilir? Amma. İndi xidmətin nə olacaq? Xidmət nə olacaq sənə? Xidməti baxarıqlar. Artıq bu iş onların yaşam tərzində çevrilib desək yanılmarıq. Gündə 1-2 müştəriyə xidmət, qarşılığında 10 manat pul və həyat gözəldir. Maraqlı burasındadır ki, biz adi vətəndaş olaraq bu mənzərəni görə biliriksə, bəs polis əməkdaşları niyə görmür? Bəlkə görüb də görməməzlikdən gəlirlər, yoxsa köhnə peşə sahibləri onların da qulluğunda durur. Amma bu qulluğun maddi yoxsa şəhvəti olduğunu bircə onlar özləri bilir. Beləsuvarda uğurluğa gələnlərin istəyi dərhal reallaşıb. Şəraiti münasib bilən uğurlar əməllərini həyata keçirə biliblər. Evindən uğurluq edilən ailənin bəxti isə nədənsə gətirmir. Evindən uğurluq edilməsi azmış kimi, onların tapılması işi də daşa dirənib. Biləsuvar rayonu Səməd Vurğun küçəsi 104 ünvanında yaşayan Eldar Mərdiyevin qızı Aidə Mərdiyevanın evində bir müddət əvvəl oğurluq hadisəsi baş verib. Məlum olub ki, yaxın qohumlarının toyuna gedən ailə axşam evə döndükdə sandıqda gizlədilmiş 5000 manatın, 5000 abuş dollarının və 1000 manata yaxın dəyəri olan qızıl zinət əşyalarının oğurlandığını görüblər. Ev sandığı kiçik eləyiblər. Nədir? Qaldırıblar, arxadan qabaqdan qırıblar onu. Həm mən dedim ki, toxunmayın əl izlərinə görə. Getdi, həmin momentdə Biləsuvarın polis şöbəsinə müraciət elədik. Onlar gəldilər, baxış elədilər. Nə çıxdılar, getdilər. Hadisənin baş verməsindən 8 ay keçməsinə baxmayaraq, polisin oğurluq faktının üstünü açmaması ailəni narahat edir. Şikayətçi iddia edir ki, onlar polis şöbəsində hətta oğurluğu etməkdə şübhəli bilinən şəxsin adını da təqdim ediblər. Amma bu da cinayətkarın ələ keçməsi üçün kifayət etməyib. Şikayətimiz odur ki, cinayəti Biləsuvarın polisi açmaq istəmir. Qardaş Azərov bir dənə Milli Təhsil Nazirindən başqa,
Azərbaycan elə bir orqan yoxdur, mən ona müraciət eləməmişəm. Şikayətlə bağlı Biləsvar rayon polis şöbəsində olduq. İşi araşdıran müstəntiq Rövşən Cavadov oğurluq faktı ilə bağlı cinayət işinin başlandığını bildirdi. 17.06.2013-cü il tarixdə onun yaşadığı mənzildə baş vermiş oğurluq faktı ilə əlaqədar tərəfimizdən cinayət işi başlanmış. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsində cinayət işi başlanmış, istintaq davam etdirilmişdir. Həmin o istintaq gedişində istintaqa adları göstərilən, adları təqdim olunan şəxslər dindirilmiş, ifadələri alınmış. Müstəntiqin sözlərinə görə şikayətçinin şübhələndiyi şəxsin əməllərində cinayəti sübuta yetirən fakt aşkarlanmadığı üçün hələ ki o sərbəst buraxılıb. Müstəntiq onu da əlavə etdi ki, mövcud cinayət işinin icra müddəti bitdiyi üçün müəyyən müddətə dayandırılsa da fakt üzrə istintaq araşdırmaları davam etdirilir. Yeri gəlmişkən deyim ki, bugün tək Biləsuvar yox, onu sevən hər kəs Biləsuvarda dünyaya göz açan və adını Azərbaycan tarixinə yazdıran milli qəhrəman Mübariz İbrahimovun doğum gününü qeyd edir. Əməkdaşımız Vəfat Təyyar qızı Mübariz İbrahimovun məzarını ziyarət edib. Canım anam atam, mən sarıdan darıxmayın. İnşallah cənnətdə görüşəcəyik deyən Mübariz İbrahimovun bugün doğum günündə 2-ci fəxri yabandakı məzarına onun yaxınları, doğmaları, eləcə də rəsmi qurumların nümayəndələri ziyarətə gəlib. Milli qəhrəmanı ziyarətə tək doğmaları, yaxınları deyil, məktəblilər də gəlmişdi. 150 saylı orta məktəbin şagirdi və müəllim kollektivi qəhrəmanın məzarını ziyarət edərək qərənfillər düzmüşdülər. Onun şəninə şiirlər deyildi. Qəhrəmanlığı məktəblilərin dilindən düşmədi. Halal olsun sənə vətən çörəyi, halal olsun sənə xalqın əməyi. Gör necə olarmış igid ürəyi, yazlı yaddaşlara silməz bir iz. Qəbrin ullad olsun sənin Mübariz. Ona qalmışdan gəlmişik bura. Bəli, Mübariz İbrahimovun qəbrini ziyarət elədik. Qərənfillər, güllər qoydu. O, Azərbaycana və dünyaya bir daha sübut elədi ki, Azərbaycan Respublikasının çox güclü ordusu və yenilməz ordusu var. Bacısı oğlunu vətən yolunda şəhid verdiklərini deyən milli qəhrəmanın dayısı Yaqub Əmirov da Mübariz İbrahimovun bugünkü gənc nəslə örnək olduğunu bildirdi. Dilik göstərib, mən onunla fəxr edirəm. Məktəbin davam etdirsinlər. İkinci fəxri xiyabana Mübariz İbrahimovun məzarını ziyarətə gələn Zərdab rayon Gənclər və İdman İdarəsinin sədri İlkin Əliyev bu ənənəni artıq bir neçə ildir ki, davam etdirdiklərini bildirdi. Artıq 4-cü ildir ki, biz hər fevral ayın 7-si Milli Qəhrəman Mübariz İbrahimovun məzarı ziyarətə gəlirik. Biz bu ziyarətlə vətən uğrunda şəhid olan bütün şəhidlərin və əsasən Mübariz İbrahimovun xatirəsini öz məzarı qarşısında yad etmək özümüzə borc bilirik. Qəhrəmanın haqqında yazılan kitab doğum günündə onun məzarına qoyuldu. Mübariz İbrahimov 2010-cu ilin iyununda təkbaşına cəbhədə təmas xəttini keçərək Ermənistan Silahlı Qüvvələrinin kazarmasına daxil olaraq qeyri-rəsmi məlumatlara görə çox sayda əskər və zabiti gözlənilməz həmlə ilə məhv etmişdi. Tam 5 saat davam edən təkbətək döyüşdən sonra qəhrəmancasına həlak oldu. Ölümündən sonra Prezident İlham Əliyev Mübariz İbrahimova Azərbaycan Milli Qəhrəmanı adının verilməsi barədə sərəncam imzalayıb. Elə ərazi bütövlüyü uğrunda göstərdiyi şəxsi fədakarlığa görə Aynis Şirkətlər Qrupu və Çingiz Mustafa fondu milli qəhrəmanı Mübariz İbrahimovu 2010-cu ilin adamı elan etdi. Allah rəhmət eləsin. İç xəbərin günorta buraxılışı bununla da efirdə öz işini yekunlaşdırdı. Gecə buraxılışlarımızın vaxtı axşam saat 21:30 və 23:30-dadır. Xəbər komandamızın hazırladığı maraqlı xəbərləri nəzərdən qaçırmayın.